GTA 6 hansı platformalara çıxacaq? Hər kəsə salam dostlar. Bugün sizlərin qarşısında yenə GTA 6 videosu ilə qarşınızdayım. Hamının gözlədiyi GTA 6 barədə çox suallar var. Onun üçün bu videoları sizlər üçün hazırlamışam. Dostlar, deməli çox suallar gələn biri də GTA 6 hansı platforma çıxacaq? Bunu PlayStation 3-də oynaya biləcəkmi? PlayStation 4-də oynamaq olurmu? Və ya da counter-ə yükləmək olurmu? Bunlar haqqında çox suallar gəlir. Bilirəm bunun haqqında məlumatınız var. Digər videolarımızda demişik, yəni ki, çox adam bilir hansı platformaya çıxacaq. Sadəcə mənə həqiqətən çox suallar gəlir bunun haqqında. Mən də bunun haqqında sizlərə video hazırlamaq istədim. Çox uzatmadan keçək kontentimizə. GTA 6-nı analiz edək, hansı platformada oynaya biləcək, bunlar haqqında sizlərə məlumat verək. Dostlar, keçdik kontentimizin ekranına. Deməli GTA 6 bildiyiniz kimi noyabr ayının 19-u çıxış edir. PlayStation Store-da da girib ətraflı bir məlumat ala bilərsiniz. Onsuz da PlayStation Store-un səhifəsində və ya telefondan, istər kompüterdən və ya da PlayStation-dan, PlayStation 5-lərdən daxil olduqda, PlayStation 4-də də səhv eləmirəmsə, PlayStation səhifəsində reklamı gəlmiş olar. Daxil olduqda ilk sırada ana səhifədə GTA 6-nın fraqmanı gəlir və ön sifariş edin seçənəyinə bir kərə klik etdikdə burada məlumatlar qeyd olunur. Baxın, iki hissəyə ayrılır. Həm Ultimate, həm də ki standart versiyaya ayrılır. Ultimate versiyası olsun, standart versiyası olsun, heç bir fərqi yoxdur. Bu şəkildə səhifəsində PlayStation 5 və PlayStation 5 Pro-lara çıxacaq. Bu o deməkdir ki, yəni PlayStation 4-də və ya da 3-də bu oyunu oynaya bilməyəcək. Onsuz da mümkün olmayan bir şeydir dostlar. Qrafikası çox yüksək dərəcədədir. Yəni ki, yeni nəsil prosesorlara uyğunlaşdırılmış, yəni bir oyundur. Mümkün deyil. Yəni mənim burada şübhəm də var ki, standart FAT PlayStation 5 ilə Pro PlayStation 5-in qrafikası arasında cüzi də olsa fərq ola bilər və yaxud da FPS cəhətdən fərq olmağını gözləyirəm şəxsən. Yəni kommentlərə də fikirlərinizi yazın, mənə də maraqlıdır dostlar. Yəni ki, bu şəkildə gördüyünüz kimi düzdür. Standart PlayStation 5 ilə PlayStation 5 Pro-nun çox böyük arasında fərq yoxdur, amma FPS fərqləri olduğunu bilirəm hardasa. Yəni ki, belə fərqlər var. Daha sonra daxil olaraq Rockstar-ın səhifəsinə, bunun da linkini videonun açıqlama bölməsində əlavə eləyərəm. Rockstar Games səhifəsinə daxil olduqda bu şəkildə gördüyünüz kimi GTA 6-nın fraqmanı var. Bundan əvvəlki videomuzda da qiymət müqayisəsi və necə almaq olar, bunlar haqqında məlumat vermişəm. Həmin videonu da izləyə bilərsiniz. Rockstar-ın səhifəsinə daxil olduqda, baxın gördüyünüz kimi noyabrın 19-u 2026-da çıxış tarixidir. Yəni ki, bu ilin 2026-nın noyabrın 19-sunda çıxışdakı platforması açıq-aydın burada yazılıb dostlar. Yəni bunun haqqında mənə həqiqətən həddən artıq oluyor. İstər Facebookdan olsun, istər Instagram səhifəmizdən olsun, YouTube-da kommentlərdən olsun, yəni yazan çoxdur. Hansı platforma çıxacaq? Bunu PlayStation 4-də alıb oynaya biləcəkmi? Belə suallar gəlir. Yəni PlayStation 5 və Xbox Series XS seriyası. Bunu da ki mən sizə qısa şəkildə göstərim hansı konsoldur. Yəni bu şəkildə XS seriyasıdır. Gördüyünüz kimi şəklinə daxil olduqda gördüyünüz kimi bu platformaya çıxacaq. Qiyməti də indi bax özünüz müqayisə edə bilərsiniz. Açıqcası oyun çıxmamış bir fikir bildirə bilmirəm. Xbox-a necə performans olacaq, yəni ki, görüntü olsun, qrafikası olsun və yaxud da PlayStation 5-də necə olacaq. Yəni burada gördüyünüz kimi yaddaşı falan hər bir şey, hər xüsusiyyəti yazılıb. Hətta qiymətinə belə baxa bilərsiniz. Yəni fərqli-fərqli səhifələrdən baxa bilərsiniz. Kimi yapay zəkada da burada yazılıb. Rəsmi mağazalar təxminən 1229 manata təşkil edilir. Yəni 1 terabayt yaddaşı olur. Adətən bu şəkildə gördüyünüz kimi rəsmi mağazalarda qiyməti budur. PlayStation 5-in də qiyməti aşağı-yuxarı 1000-1200 arasıdır. Ona görə özünüz müqayisə edə bilərsiniz. Mən şəxsi fikrimi soruşursunuzsa, mən PlayStation 5 alardım şəxsən. Yəni Xbox istifadəçisi olmamışam. Ümumiyyətlə, ola bilər ki, Xbox-un daha çox xüsusiyyətləri var. Ona görə də özünüz analiz edə bilərsiniz. Yəni bu şəkildə həm PlayStation 5, Xbox, yəni PlayStation 4-də və yaxud da PlayStation 3-də bu oyunu oynamaq olmur. Yəni ola bilər ki, hansısa bir istifadəçilər bunu PlayStation 4 istifadə eləyə girər səhifəsindən ön sifariş verər. Yəni ki, PlayStation 4-də oynayacağam yenə, onda problem yaşaya bilər, mən deyirəm. Problem olmayacaq, sadəcə PlayStation 5 alsaz, həmin oyunu öz səhifənizə daxil olduqda oynaya biləcəksiniz. Təbii ki, bu Türkiyə səhifəsində göstərilir bu qiymətlər. Baxın, gördüyünüz kimi qiymətlərin də müqayisəsini eləmişik. Çıxar-çıxmaz ayın 25-i GTA 6 çıxış etmişdi. Yəni çıxış etmişdən ön sifariş açılmışdı. Onu da mən sizlərə videosunu çəkmişdim dostlar. Yəni bu şəkildə başqa bir məlumat nə verə bilərəm sizə?
Yəni ki, Türkiyə hesabıdır bu. Bu qiymətlər qeyd edim ki, gələn videomuzda da onun haqqında video çəkəcəm. Regiona görə qiymət fərq eləyir. Hansı regionda GTA 6-nı ön sifarişi daha ucuz əldə etmək olar? Bunun haqqında da video gələcək. Bu videoya maksimal dərəcədə like gəlsə, yəni istədiyim baxışı əldə edə bilsəm, həmin videonu çəkəcəm dostlar. Məhz Türkiyə hesabında qiymətlərin biraz baha olduğunu bildirirlər. Yəni ki, bu şəkildə məlumat verə bilərəm. Counter məsələsində biraz danışmaq istəyirəm. Yəni ki, adətən GTA-lar bildiyiniz kimi Counter-də çıxır. Bu GTA 5, GTA 4 olsun, Counter versiyası olub. Onun haqqında əslində rəsmi bir xəbər yoxdur. Yəni bu çıxa da bilər, çıxmaya da bilər. Yəni bəzi yerlərdə deyirlər 2-3 il bundan sonra çıxacaq. Yəni oyun PlayStation-a çıxdıqdan sonra bəzi şayələrə görə də deyirlər. Şayə demirəm, məlumat da oxuyuram dostlar. Yəni düzgün olub olmamağını təyin eləməmişəm. Sadəcə məlumat da oxuyuram. Counter-i tez çıxartmırlar ki, kreklənmə məsələsinə görə PlayStation-da ilk öncə çıxarış edirlər. Yəni bu şəkildə Xbox və PlayStation 5-də oynaya bilirsiniz. PlayStation 4 və 3 istifadəçiləri və Counter istifadəçiləri hələ ki çıxış etdikdə oyunu oynaya bilməyəcəklər. Videomuz bu qədər idi. Ümid edirəm ki, videolarımızı bəyənirsiniz dostlar. Həqiqətən videolarımızı bəyənirsinizsə kanalımıza abunə olun və bizə maksimum dəstək olun ki, dostlarınızla da paylaşın ki, belə faydalı məlumatlarla sizlərin qarşısında olaq. Təqdim etdiyi fikirli kanalı.